Heyvandarlıqla məşğul olan fermerlər öz təsərrüfatlarını südlü istiqamətdə inkişaf elətdiriblər. Lakin fermerlərin bildirdiyinə görə bu il istehsal olunan südün satışında müəyyən problemlərlə üzləşiblər. Çünki südün satış qiyməti maya dəyərini ödəmir. Ağdam rayonunun Əhmədağalı kəndində fəaliyyət göstərən fermer Muxtar İsmayılov bu il yaratdığı təsərrüfatını südlük istiqamətdə qurub. O təsərrüfatında Agrolizinq Açıq Səhmdar Cəmiyyətinin xətti ilə güzəşli şərtlərlə aldığı 65 baş cins inək saxlayır. Həmin inəklərin hər birindən gündə 20-22 litr süd əldə edir. 1 litr südü təxminən 20-22 qəpiyə satır. Lakin fermer deyir ki, yem məhsulları bahalaşdığı üçün südün bu qiymətə satılması onlara sərf etmir. Otun bağı 5 manatdır. O buğda arpanın hər kiloqramı 30 qəpikdir, 40 qəpikdir. Plus 6 nəfər işçi qüvvəsi. İndi bunu hesablayanda heç biri gəlib bir-birinin maya dəyərini ödəmir. Fermer bildirir ki, bölgədə iri süd emalı zavodunun ikincisinə ehtiyac var. Onun qənaətincə belə bir müəssisə fəaliyyət göstərsə və onların istehsal etdikləri süd münasib qiymətə alınsa, bu fermerlərin işinə böyük təkan olar. Elnar İbrahimova, Daşqın Abdullayev, Ziya İsmayılov, Ağdam.